Assalamu alaykum, hürmetli televizor kekeçlär, яхшымызла? Мен бүген программаны ясай төсе, мехерман булыман. Алды белән һәммәңнезләрне йөрәктен саламлайман. Баштабы Германияның Мюнхен шәһәриндәге Шәрқи Түркिस्तान информация мәркәзе тәрафен тәсис кылынган Уйғур телевизиясының бүгенге хәбәрләр программасына хуш geldiңгез була. Коммунист Кытай якыметенең Шәрқи Түркистанда аталмыш шәхванә ве законсыз дөнья әсәрләргә зарбы бериш хәрәкәте дигән Kur'an-ı Kerim ve hadis-i öz içige algan dini kitab və eserlerini Xitaylar tarafından yoşurun neşir kılınğan bəzi şehvana kitab jurnallar bilen bir qatarğa qoyıp yoqtu şerikti elib berip atqanlığı vatan işçi və sirtidiki uygurlar arasında küçlük narazılıq qozğığan ular Xitay hükümetinin bu qılmışını Mukaddes İslam dinine və Şarkı Türkistan Müslümanlarına kılgan çoğun hakaret deyip körsetken idi. Əbsusski Xitay hökuməti müqəddəs İslamğa və Şərqi Türkistan müsəlmanlarına qoratqan bu xil haqaretini yenə mü yuxarı pəlligə kötərməkdə. Məsələn, Ürümçədə ürümçi keçilik keçili qezdinin xəbər kılışca 2007-ci ilə girəndən boyan elib verilgan şahvana buyumlar və qanunsuz dinli əsərlərə qatdıq zərbə veriş hərəkətində yığılınğan əsərlərni 3-cü qıtım bitdət kılış mərasimi 8-ci ayının 3 günü Ürümçədəki bir Qayqa zavodunda elib verilmiş olanıb. Şu günkü mərasimdə 70 min parça qanunsuz əsər eritib yox qılınğan bulub. Bunun içində 25230 parça dini kitab və əsər var ikən. Xitay hökuməti bu il girəndən boyan 3-cü ayının 15-ci günü və 4-cü ayının 14-cü günləri Ürümçədə ayırım-ayırım halda qanunsuz kitabların yoxutuş mərasimi өтkizgan bulub. Bu işki kıtımlık murasında 832 man parçadın artık kitap köydürülgen ya ki eritip Буларның Bunlarının yirmiğe yakın rakı İslam dinliğe dair kitap, eser ve hatere buyumlarının ibaret. Xtay yakımiyeti uyğur yaşlarını xtaylaştırış için bütün küçü bilen yipiliş vatkan bugünkü künde, turpanlık uyğur kızlarının çaç öğreş musabıqısı ötküzgenliki hakikaten kişini Шинжан гезетінің қабар қылышыша, 8-й айның 4-й күні Турпан шәрінің үзімлік езесідегі ұйғыр қызлары милейке чач өріш мұсабықысы өткізген болып, Гүзәл ұйғыр қызларының сұмбыл чашлары вә гүзәл мағаретті чәтәлік саяхәтшілеріні әйран қалдырған. Чәнші әнтөрінің 8-й айның 6-й күні қабар қылышыша, Шәрқи Түркістанда өз алдыға қанданлық құрвалған бенгтуан қармығыдыке qaysi дивизиялар, Növete Pahtişi digen namda Xtay'nın işki ölkelerinden ikip kırvatkan Xtay akunlarını yerleştiriş üçün turalgu öylerini selişki başlayan. Mesela, Bantuan'nın 67. polkının bu yıllık Pahtı terilgü kölümü 50 min mu bulup, emge küçüğü yetişmigeşke bu yılmı Xtay'dan 1000 nöper Xtay işçini yutkep geledigen. 67-ci polik rəhbərliyi içkirdən gəlidən Xitay aqqunlarını orenlaşduruş üçün 500 min yuan məbləğ silib 1996 kvadrat metrliq turalıq ev salğan. Çançan torunun xəbər kılışca 100 bu il içində paxta tərgücü işçilər degan namda 580 min Xitay köçmünü yütkəşni planlanğan. Шинжан Гезитинин 8-айнын 6-кинин хабар кылышча, Үрүмчүдөгү Халк майданына 2008-жылдык Бейжин Олимпиадасы тен аракет жыйынынын убактын кейинги көрсөтүлгөн саат мунарасы yasalgan болуп, мунаранын ийгизлиги 13 метр, кеңлиги 6 метр келди экен. Шаркы Түркстандын көпүлгөн райондорунда келкүн, кургакчылык, жер тавраш жана башка түрлүк апаттар жүз berib, Yerli dehqanlar intayin zor qiynçılıq ichində yaşayatqan. Şundaqla Xitay hökumətinin yerli xalqı xoratqan siyasi, iqtisadi və dini bizimi üzlüksiz küçüyüb atqan bugünkü gündə Şərqi Türkistanda Xitay hökumətinin kontrollığıdakı təşviqat orqanları əsası nişanını Beyjin Olimpiya yığınını dağdığuquluq təşviq qilishqə qorutup, kişilərin diqqət etibarını başqa nöqtəyə qorutışqə urunub gəlməkdə. Çanşan turunun 8. ayının 5. günü haber kılışıca, növette Şarkı Türkistan'da kelevatkan çetellik sayahatçilerinin içi de Rusiyelikler birinci orunda turdu. Mesela bu yıl birinci aydın 6. aygıcı bolğan mezgil içi de Şarkı Türkistan'a kelgen çetellik sayahatçilerinin umumi sani 17 milyon dün köperek bolu. Bunun içi de Rusiyelikler 7 milyon 690 milyon neper. və 45.2%-ni təşkil elədi. Çatəllik səyahətçilərinin içində rusiyalıqlar birinci yerdə, yaponiyalıqlar ikinci yerdə, pakistanlıqlar üçüncü yerdə, koreyalılar dördüncü yerdə, amerikalılar bolsa beşinci yerdə durdu. Yaxından buynan Şərqi Türkiyestandakı Xitay mətbuatları Oxtu Nayilik Sağçı İdarəsinin siyasi komissarı və bölgünçülüyə qarşı duruş qəhrəmanı Мухтар Мамудның iş изларын тәшкил кылышлы başladı. Шинҗан гездинең 8 8нче 5нче көнедәк санауга илан кылынган халыкның садиқ когдыгчысы, Актунаилык сакчы идорысының сиясәт komisarı Мухтар Мамуд дигән темада илан кылынган мақолада күрсәтилишчә, Мухтар Мамуд сакчы булган 1989нче елдан 42 нәфәр милли бөлгенчәне колга төшерүп Bëlgincilärgä qarşı ejennlik zərbə berгәнmiş. Ondan башка muxtar Mamut yana 2006-njy 7 айдын ayda buyan, Aqtu nayesidä üymä-üy öy aqturış elip berip, 50 parçadan artıq atalmış qanunsız dini kitap və 20 yürüш dini kasetni qolğa düşerгәнmiş. Yuukarıkı makalıtı körissttlişə 1990 ciili 4cü 5cci gününü milli qəhrimanimiz Zəynlidin Yusufnun başlamçıılıda barın inxlavı yüzbərgəndə Muxtar mammutının sol barmıqı və kökrikini milli körəşkililər qılıç bilən çipip yarılandırganmış. Bu və qə cəyında Muxtar mamut qəhrmanlı körsstüm, yədi nəpər barınkürrəşçini tutkun qlganmış. Xıta yakımiti bu saddı qalçısığa Məmləkət boyuçu münnəvər saxçı, Cüngo münnəvər yaşı qoğduguçusu deyə nombərlən və Şərqi Türkiyestandakı bütün saxçıları onundən ügünüşə çağırdı. Germaniyanın Germaniya Germaniyə dalğaları radiosunun xəbər qilishcə, Germaniyanın baş naziri Angela Merkel xanım bu ayın axırında Xitayın ikinci qıtım ziyarət kildi. Merkel xanım Xitayın tüncü qıtım ziyarət edib Venjebo ilə görüşkəndə şəxsilik hüquq məsələsi Хтайдики христиан муретлери меселесе. Шундахла хтайнун билим ве патент хокукуга тажавуз калватканлык меселесине отурго койуп, хтай рахберлерине хелила терлеткен иди. Унун устиге Германияның нөветки ташкы сиясти Америка сиястиге майл ве параллел болуп, Меркел ханым Европа Берликенан 1989 Токузи Сесен Токузинджи Жилидин Боян, Хтайра Юргизип Кельген Корал Ярах Эмбаргосини, açkora qarşı durub qalmaqda. Şərqi Türkiyestanda tolıq ötirinə fitirən yerlik oxucularının mutlaq köp qismə ali məktəblərdə oxuş imkaniyyətindən məhrum olub atqan bu günkü gündə Xitay hökuməti Şərqi Türkiyestana xoş xoşnu dövlətlərdə səfərverlik elib verib, Otura Asiya əllərindən köplə oxucu yötkəlib gəlib. Şərqi Türkiyestandakı hər qaysı ali məktəblərdə türlük imtiyazlarından bəhrəman qılıb Xitayca öqutuşğa başladı. Xitayının tutmaqsıdı Xitay dilinə və mədəniyyətinin Ötüra Asiya ellərindəki təsirini aşırış və bu arqılıq Ötüra Asiyaya kengayimcilik qılış məqsədini əmləgə aşırışdan ibarət. Məsələn, Tyanşan torununun 8-ci ayının 6-cı günündəki xəbərində göstərilmişcə Bu yılın özü de Şarkı Türkistan'daki Ali Mektepler 40 devletin 3000'den artık okuğuçu kubul kılgan bulup köpüncüsü Otur Asya ellerinden kelgen okuğuçular iken. Hürmetli Tülizör Gökçüle, yukarıda bir yürüyüş haberlerini diktiğinizde sunduk. Haberlerimizin toluğuk te tekstini merkezimizin internet torbetinin küreleysiz. Hayır, hoş. Kiyinki programımızın Programımızda görüşeyle.